33-cü suala başlayırıq. 33-cü sual. Burada nədən gedir söhbət? Deyir, tənliyin sonsuz sayda həlli var. Tənliyin sonsuz sayda həlli var deyir. Bunu həll etmək. Tənliyin sonsuz sayda həldə siz nətər işləyirdiniz? Həm birinci tərəfi sıfıra bərabərləyirdiniz, həm də ikinci tərəfi sıfıra bərabərləyirdiniz. Eyni zamanda, düzdür? A kubu çıx 64 bərabər 0. A kvadrat çıx 16 bərabər 0. A kubu bərabərdir 64, A bərabərdir 4, A bərabərdir müsbət 4, A bərabərdir mənfi 4. İkisini də eyni zamanda sıfıra çevirən ilə A bərabər 4-dür. Cavab A bərabərdir 4. İndi deməli, tənliyin sonsuz sayda həlli var. Bax, bu misalı, videonu saxla, bu misalı sərbəst şəkildə özün həll elə. Saxla bunu, özün həll elə sərbəst şəkildə. Oldu. Ondan sonra yoxla görək. Düz yazmısan, yoxsa səhv yazmısan. Aha. Yəqin ki, həll eləmişsən, indi mən həll edirəm. Deməli, sən də belə fikirləşdin ki, həm birinci tərəf, həm də ikinci tərəf sıfıra bərabər olmalıdır. Hər ikisi sıfıra bərabər olmalıdır. Götdük, bunu sıfıra bərabər elədik. A üstü 7, mənfi 128, A bərabərdir, mənfi 2. A kvadrat bərabər 4, A bərabərdir 2, A bərabərdir, mənfi 2. İkisini də eyni zamanda ödəyən A bərabərdir, mənfi 2-dir. Hə, deməli, tənliyin sonsuz sayda həlli var deyəndə, hə, deməli, baxırıq bura 35-ci sualı həll eləyək. 35-ci sual deyir ki, burada sonsuz sayda həll var. Əvvəl də düzəldək. Deməli, sol tərəfdə x qalır. Sol tərəfdə x qalır. 7-ni keçir sağ tərəfə. Sonsuz sayda həll üçün həm x-in qabağı sıfıra bərabərdir, həm də digəri sıfıra bərabərdir. A bərabərdir mənfi 6, B bərabərdir 7. Deməli, A6, B7 eyni zamanda olarsa bunun sonsuz sayda həlli olur. Deməli, burada bu tip misallardan bir dənəsində yazımsam, videonu saxla, müstəqil həll elə. A üstəgəl 5 vur x çıxaq 2 bərabərdir B. Sonsuz sayda həll var. Bunu birinci düzəldək. A üstəgəl 5 vur x bərabərdir B üstəgəl 2, 2-ni keçdik sağa. Birinci vur x bərabərdir ikinci şəklindədir. Sol tərəf sıfıra bərabər olmalıdır. Sağ tərəf də sıfıra bərabər olmalıdır. A bərabərdir mənfi 5, B bərabərdir mənfi 2. Aha. Deməli belə, bu tip misallarda nə demişdik biz? X-lər sol tərəfə keçməlidir. X olmayanlar sağ tərəfə keçməlidir. Ortaq çıxardırıq. Ortaq çıxardırıq. Sonsuz sayda həll olmaq üçün həm birinci tərəf, həm ikinci tərəf sıfıra bərabər olmalıdır. Həm birinci tərəf, həm də ikinci tərəf sıfıra bərabər olmalıdır. Aha. Elə ədəd göt ki, ikisini də eyni vaxtda sıfıra çevirsin. 2 sol tərəfi çevirir, sağ tərəfi çevirmir. 3 də sağı çevirir, solu çevirmir. Ona görə M-in heç bir qiymətinə bunun sonsuz sayda həlli yoxdur. Aha. Davam edirik. İndi buna aid bir dənə müstəqil iş verim, sən özün həll elə. Deməli, AX üstəgələk 7 bərabərdir 5x plus A. Sonsuz sayda həlli var. Deməli, videonu saxla, özün həll elə, sonra yoxlayarsan. Aha. Yəqin ki, həll elədin, indi isə yoxla. X-ləri sol tərəfə keçirdirik. X-ləri sol tərəfə keçirdirik. AX ilə 5x-i nətər çıxırıq bir-birindən, ortaq vuruqla çıxırıq bir-birindən. Sonsuz sayda həll olmaq üçün hər ikisi eyni vaxtda sıfıra bərabər eləyirik. Hər ikisini sıfıra bərabər. A bərabərdir 5, A bərabərdir 7. Ondan sonra 5 solu çevirir, sağı çevirmir. 7 də sağ tərəf çevirir, sol tərəf çevirir. Amma bizə lazım ki, ikisi də sıfıra çevrilsin. Elə bir A tapa bilmədik ki, biz bunu hər ikisini sıfıra çevirsin, sonsuz sayda həll olsun. Demək, heç bir qiymətdə sonsuz sayda həll yoxdur. Bura qədər hər şey qaydasındadır. İndi keçirik 37-ci suala. 37-ci sual nisbətən çətin sualdır. Yavaş-yavaş işləyək. Birinci növbədə x-ləri sol tərəfə çeviririk. Deməli, diqqətlə bura bax. 3a kvadrat üstəgəl 3 vur x çıx 10a vur x bərabərdir 3a kvadrat çıx 7a üstəgəl 2. 3a kvadratı çıx 10a üstəgəl 3
vur x bərabərdir 3a kvadrat çıx 7a üstəgəl 2. Deməli, burada x-ləri çıxmaq üçün x-i ortaq vurub çıxartdıq. 3a kvadratdan sonra mənfi 10-anı yazdım. Sonra 3-ü yazdım, səlqəli olsun. Vur x bərabər 3a kvadrat çıx 7a plus 2. Son sayda həll olmaq üçün hər ikisini sıfıra bərabər eləməliyik. Hər ikisini sıfıra bərabər eləməliyik. Aha. Düzdür. Sonra elə də götürməliyik ki, ikisini də sıfıra çevirsin. Bunları da diskriminantla həll edib tapmaq lazım. Burada vaxt itirmirik. Bunları siz diskriminantla həll edib taparsınız. Deməli belə. Belə bir iş görək. Sənə biraz onun asant versiyasını verim. Deməli 3a çıx 1 vuraq a üstəgəl 2 vur x bərabərdir. Deməli 3a çıx 1 vuraq a minus 7 sonsuz sayda həlli var. Son sayda həlli olanda hər iki tərəf sıfıra bərabər olmalıdır. Sol tərəfi sıfıra bərabər eləyəndə 3a çıx 1-i sıfıra bərabər eləyəsən, bir dəfə a üstəgəl 2-ni sıfıra bərabər eləyəsən, sağ tərəfdə də 3a çıx 1-i sıfıra bərabər eləyəsən, a çıx 7-ni sıfıra bərabər eləyəsən. Buradan a 3-də 1-dir. Buradan a mənfi 2-dir. Buradan yenə a 3-də 1-dir. A 7-dir. Hər ikisi də eyni vaxtda sıfıra çevirən 3-də 1-dir. Ona görə a 3-də 1 olanda bunun sonsuz sayda həlli oldu. Əla.